Bakıda Azərbaycan Karatedo Federasiyaları Asosiasiyasının prezidenti Ülvi Quliyevin rəhbərliyi ilə seminar və imtihan təşkil olunub. 3 gün davam edən tədbirdə Dünya Şotokan Karatedo Federasiyasının baş təlimatçısı Hikoshi Kasuya da iştirak edib. Seminarda paytaxtla yanaşı bölgələri təmsil edən 150-yə yaxın idmançı qatılıb. Ötən illərə nəzər salsaq, karatenin daha da inkişaf etdiyini görərik. Seminarda gənc idmançıların çoxluq təşkil etməsi sevindirici oldu. Burada potensialı yüksək olan idmançılarla, gələcək yarışlarda uğurlu nəticə qazanacaqlarına ümidlər böyükdür. Seminarın sonunda 60-a yaxın karateçi bütün dərəcələr üzrə imtihan verib. Ən yüksək dərəcəni Arif Məmmədovla Oktay Salmanov alıb. Hər iki idmançı müvafiq olaraq 6-cı və 5-ci dan qara kəmər imtahanında uğurlu nəticə göstərib. Və imtahanda idmançılar öz onlara göstərilən, belə deyək də, deyilən bir hərəkətlər var. Onları keçirirsə, katadır, komitedir, kixondur. Onlardan olursa onlar dərəcə alırlar, kəmər dərəcəsi alırlar. Həmçində qara kəmərə qədər, hətta 6-cı dana qədər imtahan götürülür. Qeyd edək ki, Yaponiyalı karate ustadı Hikoshi Kasuya ölkəmizdə hər il təşkil olunan seminar və imtahanda iştirak edir.